Özümüzü nədən qoruyaq? İlmsiz, təhsilsiz insan şəxsiyyət ola bilmir. Onlar elmi elə təbliğ edirlər ki, uşaqları auditoriyada yuxu tutur. Akademiyanın nəzdində olan institutlar da nə mədəniyyət sözü bir y ilə yazılsın, təfərrüat sözü bir f ilə yazılsın. Belə işlərlə məşğuldurlar. Bizim gəncimiz küçədə və yaxud başqa yerdə öz asdı vaxtını necə keçirəcəyini fikirləşməsin. Bilsin ki, gənclər evi var. Yoxdur. Nail olmaz. Yoxdur. Onun əvəzinə PlayStationlar var. Bizdə GHT sektoru nə gündədir bəlkə? Yox, mən sizə bir söz deyim. Siz özünüz GHT sektoru nə gündədir? Ən azından yaxşı gündədir. Quru meyvələr Azərbaycanda açıq vəziyyətdə satılır. Bu məhsulları yemək birbaşa orqanizmə zərərlidir.